Aleyküm salam. Qardaş, soruşur ki, ətiri borca götürüb və borca verib, satdırıb, pulun qaytmağa icazəli, yoxsa icazəli deyil. Əlbəttə ki, bu ticarət, yəni şəriətə qadağan deyil. Sadəcə, əgər o mal yiyəsi ilə bu cür razılaşıblarsa, heç nə problem yoxdur. Götürər, satıb, satdırıb, pulun verər. Əgər bu cür razılaşıblarsa, olar. Yox, əgər mal yiyəsi desə ki, qardaş, gətir mənim pulumu filan vaxtı ver, filan vaxtı ver və yaxud da mən satılmağını gözləmirəm, götürdün, filan vaxtı gətirib pulumu verməlisən, bu vaxt artıq yəni, düzgün deyil ki, gözləsin, satıb verərəm, çünki artıq razılaşma bu cür olmayıb. Amma bu cür razılaşma olubsa ki, satıb verər və o da razıdırsa, inşallah ki, problem yoxdur. Qardaş soruşur ki, hədisin səhib olunmadığını bilmək üçün, əgər Qurana uyğunluq varsa qəbul edilir, uyğunluqsa qəbul edilmir, bu səhidirmi? Əlbəttə bu batildir, bu ümumiyyətlə hədisi inkar edənlərin belə deyim də şüarlarıdır ki, hədis Qurana uyğun olub olmadığı səhidir, yoxsa uyğun olunda səhid, uyğun olmayanda belə deyim səhid deyil. Bu əslində Qurana inkar edənlərin belə deyim üslublarıdır və səhid də budur ki, yəni hədisin heç bir hədis əslində Qurana zid gəlmir. Qurana zid gəlmir. Çünki hər ikisi də eyni belə deyim, Xaliq tərəfindən vəhy olunmadı. Quran da, hədis də, yəni sünnə də. Sadəcə Quran hədisdən fərqli olaraq Quran təəbbüdü sayılır, yəni oyla ibadət eləmək, namaz oxunur, dəstəmaz namaz və s. Amma hədis ondan fərqli olaraq nə Quranda, nə namaz oxunur, nə hər hərfinə görə savab var, nə də ki, dəstəmaza ehtiyacı var. Amma hədis sünnə özü də Allah subhanət Allah'ın, yəni bir vəhdi necə Allah subhanət Quran kəmə buyurduğu kimi, o havadan nitik söyləməz, onun söylədiyi hər bir şey yalnız və yalnız Allahdan bir vəhdir. Sadəcə kimlərsə hansısa hədisin Qurana zidd deyil deməsi, onların əslində başlarının içində savadsızlığın nəticəsidir. Yəni, hər adamda elm yoxdur ki, hər bir hədisi Quranla uyğunlaşdıra bilsin. Çünki bir çox hədislər açıq-aşkar kimlərsə deyə bilər ki, bəli, bu nəsli Quranda var. Amma kimlərsə deyər, məsəl üçün, tam ki, Mehdinin nazı olması. Bunu Qurana ait heç bir şey yoxdur. Və ya da qiyamətin böyük əlamətdə Quranda heç bir şey yoxdur. Amma bunlar savadsız insanlardır. Yəni, Qurandan, sünnədən xəbər olmayan insanlardır. Çünki bunların hamısına Quranda işarə var. Quranda işarə var. Və bu baxımdan da hədislər də Quranın bu baxımdan açıqlaması sayılır. O, orada olan həmən işarələri hədislərdə geniş açıq şəkildə, yəni isbat olunur. Ona görə bu cür qayda götürmək ki, hədisin səhih olub-olmadığı Qurana uyğundur, səhih uyğun deyilsə, yəni səhih deyil, bu ümumiyyətlə Quran hədisi inkar edənlərin qaydalardır. Və heç bir hədis elmində də buna uyğun heç bir şey, qayda filan belə bir şey də yoxdur. Ümumiyyətlə, brilliantın nisyal veri olar. Çünki brilliant qadağan deyil. Hədislərdə qadağan gəlmir. Yəni, verəsən adama ki, ala neçəyə istəyirsən, o manata ala, iki ay verəsən bunu, bu olar. Amma qızıldır, gümüşdür, bunun nisya alış-verişi qadağandır, şəriətdə qadağandır. Yəni, malı verdinsə, verib yerində pulunu alırsan. Amma, ay əxi, Abdülxalik, sənin dediyin alqı-satqı deyil. Sən onun sadəcə satıcı rolunu oynayırsan. Sanki o malları verir sənə, deyir, Abdülxalik, 5 dənə özüydü, 4 dənə qiymətlər üstündədir. Get bu qiymətə sata bilirsən, sat. Artıq da satsan, səndə problem yoxdur. Və satanmadığında malını gətirir, qaytar. Bu artıq satmaq deyil. Bu artıq sən onun satıcı rolunu oynayırsan. Və sən bu vaxtı nisiyə sata bilmərsən. O sənə mala verib, düzdür. Deyir, baba, 2 manatdır, bu 1 manatdır, bu 50 qəpikdir. Satarsan pulunu, satmasan malımı qaytarasan. Yəni, o sənə mal satmayıb, sənə satmağa verir. Bu halda neyinirsən? Sən artıq o malı kiməsə satanda pulun nağda almalsan, nisiyə sata bilmərsən. Qardaş soruşur ki, qiblə tərəfdə o İran peçi var. Biz də namazı ona tərəf qılır. Olar yoxsa olmaz. Əxi, o da tərəf səcdə eləmək qadağandır. Amma yaxşı olar ki, siz ya qiblənin istiqamətini dəyişəsiniz, başqa yerdə qiblə özünüzə seçəsiniz. Əgər bundan başqa yer mümkün deyilsə, heç olmasa, onunla öz aranızda bir sütrə qoyasınız. Yəni, stoldan filandan qoyasınız ki, o sizin birbaşa sütrəviz olmasın, sütrə onunla
odla sizin aranızda bir sütre olsun heç olmasın. Qardaş soruş ki, Yezidə əhli sünni alimlərlə kafir deyən oluyorsa yox. Yəni, zalim deyə bilər, fasik deyə bilər, nə bilim, əyyaşlıqla məşğul olan deyə bilər. Amma ki, kafir sözünü heç birindən eşitməmişəm, bilmirəm mən. Elə bir əhli sünnədən nəql eşitməmişəm ki, kimsə Yezidə kafir deyə adlandırsın, onu kafir saysın. O rayonda qardaşı qurban kəstirib, yəni Bakıya göndəribsə, əgər yəni qəbir üzərində, şirk üzərində kəsilməyibsə, yəni adi evdə falan kəsilibsə, bismillə deyib yeyə bilər. Amma yox, nəzir eləyib hansısa pirdə, hansısa qəbirdə, nə bilim, yəni şirk ocaqlarında kəsilibsə, əlbəttə ki, yeyilməməlidir. Qardaş soruşur ki, səhlənkarlıq üzündən məscidə getməyən qardaşlara Allah rızası üçün nəsihət edin. Əlbəttə ki, kimsə məscidin yanında yaşayırsa və xüsusən də əzan eşidirsə, əhli sünnəyə görə bu adam ən azından günah daşımış olur. Çünki onun namazının səhih olmadığı deyən rəylər var və ən azından onu deyə ki, insan günah daşımış olur və əlbəttə ki, məscidin yanında yaşayıb, əzan eşidib, məscidə getməyən qardaşlar əlbəttə ki, böyük bir xəta yol vermiş olurlar. Məscid və məcidə qılınan namaz əlbəttə ki, müsəlmanın imanı üçün bu mümkündə ən mühüm yəni əməldir. Xüsusən də nəzərə alsaq ki, yəni bu mümkündə bizim əməllərimizdən yalnız bir də namazımız qalır. Və biz həmən qardaşlara tövsiyə edərdik ki, bacaran qədər məcidlərdə olsunlar, boş vaxtları məcidlərdə keçirsinlər. Hər bir tərəfimizdə fitnə, fəsad davam eləməkdədir. Və qardaşlar evdə qılmaqla sanki məcidə biganə yanaşırlar. Və biganə yanaşmağın da son nəticəsi əlbəttə ki, o nemətin itməyinə gətirib, o nemətin itməyinə səbəb olur, itməyinə gətirib çıxarır. Və əlbəttə ki, qardaşlar, qoy baxsınlar məcidə davamlı gedən qardaşlara, onlardan ibrət götürsünlər, onlardan belə nümunə götürsünlər, o savablarda bir-birlərlə yarışsınlar, xüsusən də birinci səhvin savabının bölünməsi barəsində. Əlbəttə ki, qardaşlar, yalnız üzüllü səbəb ola bilər ki, kişi xeylağı məcidə namazını qılmasın və biz o kəslərdən danışırıq ki, kimlərsə məcidin yanında yaşayırlar, ya əyaq məsafəsi ilə yaxında, ya maşın məsafəsi ilə yaxında, xüsusən də əzan eşidirlər. Və əlbəttə ki, məcid böyük bir neymətdir və məcidin böyük bir neymət olduğu yalnız məcid itəndən sonra biz qədrin bilirik. Ona görə çalışın ki, qardaşlar, birimizə məcidə getməyə tövsiyə eləyin, nəsiyyət eləyin. Hətta kiminsə miniyi yoxdursa, miniyi olan, miniyi olmayanı evindən, yoldan götürsün, aparsın. Və beləliklə də məcidə davamlı getməyə birimizə, belə deyim, yoldaşlı olaq. Bir-birimizə yardımçılıq eləyək. Və əlbəttə ki, məcidə qılınan namazın savabı mütləqən olaraq başqa yerdə qılınan namazlardan üstündür. Hətta Allahın Rəsulu buyurub ki, camat namazı təkin qıldığı namazdan 27 dəfə artıqdır, 27 dəfə daha çoxdur. Əlbəttə ki, qiyamət günü bu boş vaxtlarımıza görə məcidə qılınıb evdə qıldığımız, itirdiyimiz o savabları bu qiyamət günü peşman olacaq. Hansı qiyamət günü insan ola biləcək ki, cənnətinə düşməyə bir də savabı belə çatışmayan insanlar olacaq. Və bu cür fürsət əldən verməyin. Məcidə davamlı gəlin. Məciddə namazlara rəayət eləyin. Və Allah sonra bizə işləyib faydalardan eləsin. Quran oxunuşundan sonra və yaxud da ki, hər hansı bir ayədən sonra demək ki, sədaqəllahu azim, bu sözü demək sünnədə gəlməyib. Və nəyinsə bidət olub olmadığını bilməkdən ötəri bizim üçün dəlil Qurandan və yaxud da sünnədən olan ayədir. Əgər dəlil varsa, qəbul edirik, qəbul yoxdursa, bunun əlavə olduğunu, yəni bidət olduğu yəni əsaslanır. Qardaş soruşur ki, həmən hədisi açıqlaq, xüsusən də axırıncı cümləni, bəli, mənimdə, lakin Allah mənə kömək etdi və o müsəlman oldu. Yəni, bu, Muhammed s.ə.v-in qəlbində, yəni, o hədisin əvvəlindəki gəlir ki, şeytan damarlarınızda qanın dolaşdığı kimi dolaşır. Bax, Muhammed s.ə.v-də olan həmən o pay,
artıq çıxarılıb, Allah Subhanahu tərəfindən çıxarılıb. İki hadisədə sinə yumu hadisəsində bir 8 yaşına bir də İslam meyrəzə gedəndə və eyni zamanda da o vəsvəsə verən şeytan da o da müsəlman olub. Yəni Məhəmməd s.ə.və bir şeylər vəsvəsə vermir. Yəni bu o deməkdir. Yəni Allah mənə kömək etdi, o da müsəlman oldu. Yəni həmən o dolaşan, damarında dolaşan şeytan artıq hidayət olub, müsəlman olub. Əxu, anası etdiyi bəddualara gəldikcə isə, baxır ki, anası nə üçün bəddua eləyir? Əgər fikir ayrılığı nədir, dünyəvi məsələdir, dini məsələdir, ümumiyyətlə çalışmaq lazımdır ki, ananı o həddə çatdırmayasan. Əgər ana haqsız yerə dua edirsə, onun duası məqul deyil, sayılmır. Amma haqlı, şəri cəhətdən, haqlı cəhətdən dua edirsə, onun duası qəbul oluna bilər. Daha doğrusu, qəbul da olunur. Və amma haqsız yerə dua edirsə, əlbəttə ki, onun duası qəbul, yəni olunmur. Əlbəttə ki, əxi, iti saxlamaq əgər şəri cəhətdən icazəli olan səbəblər görə saxlanılır və balasını da satmaq olmaz. Amma it satmaq məsələsindən gəldikdə isə, daha doğrusu iti almaq məsələsindən gəldikdə isə, yəni insanın əgər tam ki, məsəl üçün, mühafizkar itə və yaxud da ki, belə deyim, dövlət əhəmiyyətli işlərdən ötürü və ya da narkotik axtarmadan ötürü və ya da hər hansı bir cinayətin izini açmadan ötəri, xüsusi təlim keçmiş müəyyən itlər yalnız pulla ələ alınırsa, o zaman dövlət əhəmiyyətli olduğu üçün onu satın almaq olur. Amma əks halda isə iti nə satmaq, nə almaq icazəli deyildir. Yaxı, ümumiyyətlə, namazda Fatihədən sonra oxunacaq ikinci surə, istər ayət-i kürsü olsun, istər qeyri surə olsun. Əgər o surə başdan başlanırsa, Bismillahirrahmanirrahim ilə başlanılır. Yox, əgər surənin ortasından, bir hissəsindən başlanırsa, onda Auzu billahi minə şeytanir racim, Bismillahirrahmanirrahim deyib, həmən istədiyi ayədən oxuya bilər. İstər ayət-i kürsü olsun, istər qeyri. Yaxı, qardaşımın soruşub niqabın hökmü barədə. Niqabın hökmü barədə ümumiyyətlə müasir alimlərdən vacib deyənlər də var və vacib deməyənlər də var. Vacib deməyənlər də var. Baxmayaraq Şeyx Albani Rahmanullah dəlillə, sübutla hicabını ispat edir ki, vacib olan yalnız hicabdır və niqab isə yəni sünnədir və əlbəttə ki, əfzəl əməldir. Amma ki, hökmü isə vacib yəni dərəcəsində deyil. Və dəlildəki aydır məsələdir ki, onun Quran ayəsi, onun hicabın vacib olduğunu bildirir. Və orada qadın geyimi barəsində üzün olmadığı, eyni zamanda hədislərdə birbaşa Muhammed s.ə.v-in niqabın, geyinin, əmr eləyin formasında olması, yəni bu cür rivayətlər əlbəttə ki, onun vacib olmadığını ispatır. Eyni zamanda bu arada Şeyx Albani Rahmanland ayrıca bir kitabı var və orada da geniş şəkildə dəlillərlə, sübutlarla daha geniş şəkildə Şeyx orada ispat edir ki, yəni hökmü vacib deyil, baxmayaraq ki, geyinməyi əfzəldir. Və daha gözəldir, daha yaxşı, daha da kamil. Axı, kafir kafirdir, müşrik müşrikdir və zındıq da zındıqdır. Yəni, nə deməkdir? Axı, kafir ola bilər ki, kafir də amma müsəlmanlara qarşı bir, belə deyim də, əziyyəti yox, bir şey yox. Və ya da ki, iyrənc bir əməlləri yox, İslama qarşı və s. Yəni, hətta o kafirin belə zındığı da ola bilər. Amma İslamda olanlara, məsəl üçün, kafir deyil, məsələn, zındıq deyil, nəyinə filan kəsi ibadət əhlidir, amma deyirlər ki, məsələn, zındıq kimidir, zındıqdır və s. Axı, onlar kimlərdir? Axı, onlar zahirən özlərini İslama nisbət olunurlar, axı, zahirən İslama nisbət olunurlar. Amma İslam pərdəsi altında elədiyilər əməl birbaşa İslama böyük zərbələr vurmaqdır, axı, böyük zərbələr vurmaqdır. Sanki İslam pərdəsi altında İslamı, yəni parçalama halına gətirməkdir və belə insanlara yəni zındıq deyilir. Misal üçün, din pərdəsi altında dinin əhkamlarını inkar eləmək, mürtədliyə çağırmaq və s. Yəni, bugünkü gündə bəzi hadisələr var ki, yəni ona gözəl adlardan biri də elə zındıq deyilə bilər. Bəzi insanlar var ki, onun adını elə zındıq deyilsə daha yaxşı olar. Axı, o cindarların elədikləri əməl, ümumiyyətlə, cindarların əvvəla nə bədduası, nə də adi günü duaları qəbul olmur, çünki onlar, yəni, kafir hökmündədirlər, axı, belə ölsələr onlar cəhənnəmliydilər. Və o ki, qaldı onun sənə bəddua eləməsi və ya da mamuma deməsi ki, oğlun görəcək, nə bilim, filan qələt eləyirlər, heç bir şey də göstərə də bilməyəcələr, də eləməyəcələr də Allah subhanahu taala alə kulli şeyin qadir, ondan rahat ol, mutmain ol, sadəcə
sən hər zamanki kimi səhər axşam zikirlər və fikir ver, gündəlik ibadətə fikir ver, Quran oxunuşuna fikir ver və çalış hər gün evdə ən azı 2 gündən biri, 3 gündən biri Bəqərə surəsini oxuyasan və inşallah Allah subhantala dua ilə, Allah subhantala hər şeyə qadirdir və onlar isə acizdirlər və onların elədiyilə nə bəddua, nə də adi duaları məqbul deyil, əxi. Sadəcə sən daimən zikirli ol, Allah cəmi müsəlmanları hiss eləsin, əxi. Əxi, o ki, qaldı ki, deyirsən, bir qardaş qəzəblənən kimi ağzından düzgün kəlmələr istifadə eləmir, Allaha qarşı asilər filan edir və əlbəttə ki, onun dedikləri Allah asil idi, üsyandır və insan dərhal ağlı başına gələn kimi dərhal tövbə eləməlidir, istiğfar eləməlidir, Allah subhanahu bağışlanma diləməlidir və bu cür əməllərin hara aparacağını düşünməlidir. Allah subhanahu taala hamımızı qorusun. Axı, mən bildiyim qədər bu rivayət özü sahabə onu Muhammed s.ə.v. elə sağlığında deyib. Yəni, mən onu elə bilirəm, axı. İkinci, axı, bunun düzdür, tam səhlini bilmirəm, axı, buna uyğun bir dənə rivayət var. Sahabənin biri deyir, ki, mən istəyirəm ki, səhv etmirəmsə Uhud döyüşündə, deyirsən, deyir ki, arzulurəm ki, belə oxlar mənə belə girsin, bu qədər belə olsun, elə olsun. Və Uhudda da onu şəhid tapırlar. Və o dediyi yerlərdən də oxundan da vurulur boğazından və s. Və Muhammed s.ə.v. də onun həqiqətən sadiq olduğunu bildirir. O barədə də ayədə yəni nazil olur. Ki, ayə səhvləmdə bu mövzudur ki, Əhədullah aleyh deyir, Allaha əhd edənlər, əhdlərində sadiq olanlar. Və bu sadəcə bu cür arzulamaq həqiqətən də şəhadətin ən yüksək formalarından biridir axı. Ki o mənada ki onlar o qədər, yəni dediklərində sadiq idilər ki axı və Allah Subhanahu taala onların o sadiqliyini də axı o cür yəni dəyərləndirir. Yəni səhv etmirəmsə bu rivayət mümkün bilmirəm amma bundan əvvəlki ox məsələsi hədisi ki ölümün formasını arzuladığı formada eləncə də dünyasını dəyişir. Axı, qəbristanlıqda, yəni qəbir olunur da namaz qılmamalı dəlil hədislərdə var. Həm ola hədislərdə bəzi rivayətlərdə gəlib ki, Allah Rəsulü buyurur ki, evlərinizi qəbristanlığa çevirməyin bu rivayətdə. Yəni, bunda məfhum müxalif odur ki, yəni qəbristanlıqda namaz qılınmaz, amma evdə qılınmalıdır. Evdə namaz qılınmırsa, deməli, qəbristanlığa çevrilir. Yəni, sünnə namazlar evdə qılınmalıdır. Başqa rivayətlərdə gəlib Muhammed s.ə.v. Qəbrin üzərində minbər, günbəzə tikənləri, Peyğəmbər s.ə.v. Yəni, məscid tikənləri, qəbrin üçün məscid tikənləri Allaha Rəsulu lənət deyib, yaxud və nasılanlər bunu etdiklərindən dolayı. Bəzi rivayətdə gəlib ki, qəbrə tərəf namaz qılmayın. Yəni, bütün bu rivayətlər hamısı alimlər cəmləyir. Və bu da onu ortaya gətirir ki, əlbəttə ki, əgər bir yerdə qəbir varsa, o yerdə namaz qılınmaz. Əxiş, aleykum santullah, Şeyx İbrahim buraya elə əqidə məsələsindən bu məsələlərdən açıqlayanda Şeyx qeyd elədi ki, eyni zamanda Şeyx Hüseyin Rahmanlı barədə açıqlaması var ki, ahirətə günü, niyə ahirət deyirlər, yevmül əxir, ahirət günü, çünki o gün bu gündən deyil, o axır gündür. Bəzilə deyir ki, axırıncı gün olduğuna görə, bəzilə deyir ki, o ayrı gün olduğuna, yomun əxir, yəni başqa gün olduğuna görə, yəni bu gündən deyil, o günün nə saatı, nə miqdarı bu günün ölçüsü ilə eyni deyil, ona görə başqa, tam başqa bir gündür, ona görə ona əxir gün deyirlər. Amma qiyamət, niyə görə qiyamət saat deyirlər? Çünki qiyamət qopulan saat var, vaxt var, həmən yəni vaxt var, əlamətləri var ki, həmən o vaxta qopur. Ona görə onun da məhdud vaxtı, yəni məhduddur. Əxi, bəzi rivayətlərdə hicamanın hansı gün gəli qadan olması rivayəti var. Düzdür, bu dəqiqə tam yadımda deyil onun günü. Səhv etmirəmsə orada üçüncü gündə olmalıdır. Yəni, yadımda bu qalıb təxminən. Və bu, sünnəni yerinə yetirənlər üçündə, əxi, yəni sadəcə sünnəni tətbiq eləmək istəyir. Ancaq kimlərsə ki, xəstəlik ucubatından, yəni xəstəlik dolayısından edirlərsə, əxi, onlar üçün heç bir gün, saat fərq eləmir. Hansı vaxt seçsələr, hicam elətdirə bilərlər.